Şengen vizasının verilməsiyle bağlı yeni qaydalar müəyyənləşib. Avropa Komissiyasının Daxili İşlər üzrə Komissarı İlva Johansson Avropa İttifaqının təsdiq etdiyi vaksinlerden əlavə Dünya Səhiyyə Təşkilatının təsdiqlədiyi vaksinleri qəbul edən şəxslərin də Avropaya girişinə icazə veriləcəyini deyib. Lakin həmin şəxslərin koronavirus əleyhinə vurduldukları vaksinin ikinci dozasından 9 ay keçibsə, üçüncü dozanı qəbul etmələri və negativ test nəticəsi tələb olunacaq. İlva Johansson həmçinin Avropa İttifaqı ölkələrinə koronavirusa qarşı peyvənd olunan, xəstəlikdən sağalan və ya yenicə testdən keçən şəxslərlə bağlı əlavə səyahət məhdudiyyətləri tətbiq etməməyi tövsiyə edib. Bildirib ki, tam vaksinasiyadan sonra verilən sertifikat 9 ay sərbəst səyahət imkanı yaratmalıdır.